Sentyabrın 2-si gündüz şimal və qərb rayonlarından başlayaraq, ayın 4-ü səhərədək bəzi yerlərdə leysan yağacağı, şimşək çaxacağı gözlənilir. Bunu Milli Hidrometeorologiya Xidmətinin Hidroloji Mərkəzinin direktoru Asif Verdiyev deyib. Onun sözlərinə görə ayrı-ayrı -ayr yerlərdə, xüsusən də Balaqan, Şəki, Oğuz, Qəbələ, Quba, Qusar bəzi mərkəzi aran rayonlarında eyni zamanda Qazax, Gəncə, Qarabağ, Şərqi Zəngəzur ərazilərində intensiv və güclü olacağı gözlənilir. İntensiv leysan səbəbindən Balaqan-Şəki bölgəsinin ərazisindən axan Katexçay, Kürmükçay, Oğuz-Qəbələ bölgəsinin ərazisindən axan Göyçay, Girdimançay, Quba-Qusar bölgəsində Vəlvələçay və digər bəzi saylardan qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.